Mənim süfrəm kollektivi heyəti səs salıblar bütün Azərbaycana. Space-dədir Fərid Rəsul və Emana. Yiyirsən, oradan da oynayırsan. Pəngələ gəl xəngələ. Pəngələ gəl xəngələ. Pəngələ gəl xəngələ. Xəngəllə, xaşla, nə qədər? Xaş. Əmməli başda burada yeyib içmək var. Bütün bunlar birazdan. Mənim süfrəmdə. Baş sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Başladı. Salam, Space-dəyik. Biz mənim süfrəmdəyik və sizə bu gün də pozitiv, maraqlı, çox dadlı bir proqram təqdim edəcəyik. Elmi xanım, necəsiniz? Çox gözəl, əla və sizin canınızı dua eləyirəm. Həmişə canınız sağlam olsun, işiniz avand olsun. Təşəkkür eləyirəm, çox sağ ol. Salamlaşın sizlə. Salamlaşım da. Əziz tamaşaçılar, salam əleykim. Mənim süfrəm verilişinə xoş gəlmişsiniz, mən sizi öpürəm, mən sizi bağrıma basıram. Nə yaxşı ki, varsınız. Və... Nə pişirirsiniz bugün, Elmi xanım? Bugün, deməli... Burada mən nəsə görürəm. Deməli, biz bugün İrəvan kətən Hasan Düsulunu hazırlayacaq. Hasan da necə? İrəvan kətəsi pişiririk. Məndə İrəvan kətəsi iki üsul var. Yəni, biz verilişdə, yəni ki, qısa zamandır deyənə, Hasan variantın... Çətinin necədir bunu? Çətinin xəmirində qazlı su var. Nə qazlı su? Və orada biraz proses uzundur. Eləyək də qazlı su. Onda gələn səfərə. Bu dəfə ev yoxdur. Bu dəfə ev yoxdur. Nə lazımdır kətə üçün bizə? Kətə üçün bizə lazımdır 250 qram yağ, 250 qram xama, yəni üst-üstə götürürsən 3 dənə yumurta, vanil, soda, 4-5 stakan un. Niyə? Genə vurguladığım kimi unun möhkəmliyinə nasılıdır. Qabın içində 4 stakan un var. Bunu hər ehtimala qarşı qoymuşuq. İçli üçün bizə lazım olacaq 100 qram yağ, stakan yarım şəkər, 1 stakan un. Elmi xanım, bəli. O ikinci nədir gözəl insan? Burada soğan görürəm. Mən görürəm ki, hava sərindir. Sən də axır vaxtlar xəmir xörələrinə meyllənirsən. Xəngələ gəl xəngələ. Mahnı var, xəngələ gəl xəngələ. Biz yarpaq xəngəli doğrayaq, süzək. Mən sevdiyimdir, Elmi xanım. Bir tavada yağ soğandaq eləyək. Bu ev sayağı da gedib marketdə xanımlar almasın, özləri hazırlasın. Əlbət ki. Çətindir, nədir unun da tərkibində? Yox, çətin nə çətin ki, yəni ki, undur, duzdur. Sadəcə olaraq, mən yumurta qatacam və biraz yağ, duru yağ. Mən elə bilirdim siz yumurta qatacaq. Kəsən kəsmədə də elədiniz, dəndən olmuşdur. Dəndəndir, yəni ki, yumurta imkan vermir onu pozulmağa. Burada xanımlar soğan görürlər, niyə? Mən əti bişirəndə bu soğanı əlavə edim ki, ətimiz yenə də dadlı olsun. Soğanı ayrı eləyib, ət ayrı eləməksiniz? Yox, mən bu soğanla əti bir yerdə bişirəcəm. Uyğun yarım kilo ətə bir soğan? Hə, heç bir problem yoxdur. Sadəcə olaraq ətin iyi, ətiri dadlı olsun. O zaman bugün əmməli başda burada yeyib içmək var. Bəli. Və indi mən kətənin xəmirini hazırlayım. Kətə mayalı xəmirdir, mayasız xəmirdir. Döymə xəmirdir. Döymə. Deməli, biz bunun xəmirini hazırlayaq, sonra biz xəngəlin xəmirini yenə hazırlayaq və sonra keçək əsas prosesə. O zaman getdik xəmirə. Getdik. Xəmirə gətirəyim? Yox, mən onu indi bugün əlinə yola verəcəm. Sonra elə bilərlər ki, xəmir yorulmağı bacarmıram. Siz olasınız. Deməli, onu boşalt bura. Sonra bir paçka vanil. Deyəndə, da tələsim, o içliyindir. Hadi yanda, peşmanam öz söz deyə. Deyin, yavaş. O saat qarışdırırsan, həqiqətən prosesdəsən, nəsən. Və biz bura əlavə eləyirik. Belə yox, deməli, mən götürürəm, belə.
rəndəliyirsiniz? Rəndəliyəcəm, una batıra-batıra. Bax belə. İstəyirsən elə. Amma əli bulaşdırma. Sadəcə olaraq zəhmət olmasa bir bağlaca. Bir bağlaca. Elmirə xanım, dünənki bulkalar nə idi? Qalıb et çayla çək. Məsləhət sən diqqətli. Çay içirsiniz? Mən olar. Bir dəqiqə sizin kimi də. Çay beş samavarında. Nə yaxşı qalıbdı. Dünən dedim də o... Qonağımız dünən az olub da. Qonağlarımız dünən gəldi. Gəldi? Gəldi, amma heç nə tapmadılar. Yolunu tapmışıq artıq. Və həqiqətən də, yəqin əziz tamaşaçılar verilişə baxanda, heç kəs deməsin ki, nə var ya bulka bişirməyə? Amma görürsünüz ki, hər xırdalığı orada qoruyanda çox möhtəşəm bir nəticə alınır. Və o cür bulka, Fərid, istəyirsən bir... Nə yaxşı? Qalıb. Qalıb, yumşaqlığına baxın. Ona baxın. Ətri, yəni çox izləyicilərimizin çoxu deyir ki, Elmirə xanım, kuliç bişirin, bu da elə kuliçdir. Nə, kuliç? O, Rusların paskası var, çörəkləri. Hə, hə, hə. Ona paska demək də düzgün deyil. Bişirirdi, Ruslar var idi qonaqlar. Bizim məhəllədə, bizim usta binamın yoxdur, onun nənəsi müsəlman idi, onun nənəsinin rəfiqələri bişirirdi hamısı, Lida xala, Allah rəhmət eləsin. Gətirirlər, bizə belə hədiyə verirdilər. Çox dadlı bişmişdi və mən işlədiyim məkanda yeganə kampaniyadır ki, Azərbaycanda çox mükəmməl zdobası olurdu. Çox əfsuslər ki, başqa bərk edənlər var, amma onun kimi eləmirlər. Onun özəlliyi nədədir o şirin? Baxıdı, sən dünən gördün də xəmirin gözləməyində. Çox gözləyirsən. Mütləq. O xəmir gəlməlidir. Yəni, birinci dəfə öfkələdik xəmiri. Əsəbləşdi üstünə. Hə, havasını çıxartdıq. Pssss. Ay, sağ ol. İkinci dəfə yenə havası çıxanda forma verirsən. Üçüncü dəfə ucu gələndən sonra onu qəşə yumurtalayırsan və başlayırsan bişirməyə. Bizdə deməli, bir az proses ləngidir. Nə üçün ki, studiyada bir az hava sərindir. Siz maraqlı bir üsul başa saldınız ki, sobanın altına qab qoyursunuz. Deməli, sobanı 40 dərəcə qızdırırlar. Əziz tamaşaçılar, qızdırırsınız. Bir qabın içinə su tökürsünüz, qoyursunuz sobanın içinə. Bunu sizə heç kəs deməz, ha. Yəni ki... Sağ olun, Elmir xanım. Yəni, valla pis mən də demirəm. Bunu hər usta bildirmir. Bunu da heç kəsə, olmaq xəmirdir. Yağı da necə əlavə elədi, gördüyünüz. Torkadan, yəni sürtkəzdən keçirdi və unla qarışdırdı. İndi neyiniz? İndi mən neyinirəm? Mən bunu qoydum belə kənara. Mən deməli, xaman içinə əlavə eləyirəm. Qabartma. Soda, çayını soda. Soda. Bəli, burada soda olmalıdır. Yəni, bu gəldi bura. Mən bunu qarışdırıram. Xamana sodanı həll edirsiniz. Niyə? Ki, xama bir az sönsün. Xamanın sönsün deyəndə ki, niyə belə ifadə işlənir ki, məmulat pişəndə məmulatın sodanın dadı gəlməsin. Gəlməsin. Mən bunu qoydum bura. İndi tamaşaçılar özləri görəcəklər ki, xama bizdə qabarır. Xama qabarana qədər mən neynirəm? Neynirsiniz? Yer axtarım ki, çəngəli hara qoyum. Deməli, mən bir dənə qab götürürəm. Mən qulaq asıram sakitcə sizə. Əcəb eləyirsən, yaxşı eləyirsən. Deməli, görsənir orada. Deməli, yumurtanın ikisi bütöy olacaq. Necə bütöy? Bütöv, tam, hə, düz demədim və... Düzdür, bütöv yəni. O birisinin də sarısını... O birisinin ağını buraya əlavə eləyəcəyik ki... Niyə sarı az vururuq? Sarı gedəcək üstünə, kətənin üstünə. Elə bilərsən ki, qənaətdir də. Bu xəngəl üçündür, hamısını biz bir yerə qoyduq. İndi mən bunun ağını bura... Bu bura, bu deli. Sarı da getdi ora. Elə bir üç dənə ağ, iki dənə sarı. Tövbə. Ay, sağ ol. Bunlar gəldi bura. Hələ, bir az xəmir olacaq, darıxma. Hə, orada bir az... Ay, çox sağ ol.
Aura köməyə çatır həmişə. Məsəl üçün, kimdə belə xəmir yoğuran varsa, orada da hazırlaya bilərlər xəmiri, amma obrin nasatqa ilə. Bu obrin, çırpma ağzına. Bəli. Və buna baxın, deməli, xama artıq yavaş-yavaş qabarır. Qabardı, xamanı əlavə elədiniz. Bu çox gözəl. Sodanı ona görə Elmirə xanım elədi ki, sodanın dadı, bəzən mən yemişəm şirniyyatı, sodanın dadı adam hiss edir, azılı olur. Ona görə xamada elədi ki, o tam həll olunsun. Və mən onu deyim ki, hər kəs İrəvan kətəsini müxtəlif üsullarla bişirir. Yəni ki, resept çoxdur. Niyə mən asan, bu yumuşaq kətədir, onu da deyim. Məsəl üçün, mən bəyək dedim, qazlı su ilə. O, biraz qorğa kimi ovulur adamın ağzında. Amma bu yumuşaq kətə olur. Və mən çox kətənin dadına baxmışam. Yəni, mənim bu xoşuma gəldi deyənə və mən seçimi bu reseptə, yəni seçim bu reseptə deyəndi. Mən indi xəmiri yoğururam. Və biz baxa görə 4 stəkan un bəs elədi ya yox. Və yenə deyirəm, reseptdə 4-5 stəkandır. Un lazımdır. Yox hələ. Anlıdır deyənə. Eyni anlı, qəşəng qoxu var. Şeylə, tok qaşanda vanillə. Qəşəng ətir gəlir. Bu nə oldu, qaynamadı? Qaynadı, çay hazır. Və mən nə inirəm? Yarım stakan. Fərid. Hazır mı? Hazır. Deməli, 4 stakan yarım. Belə bir qəşək xəmirimiz alındı. Az da deyil, 20 dənə çıxar. 20 dənə çıxar. Kətə? Hə. 32 dənə çıxmalıdır. 32 dənə? Fərin. Mən yazmışam reseptdə. Nə çıxırsa, səhifəmdə var. Mən o saatı nə çıxırsa, o saatı, yəni dərhal yazıram ki, resept yazandakı... Bir neçə qram olacaq onu? O, elə olmur ki, ümumiyyətlə, kətəni hətta kim ki... Qrama vurmurlar. Kilo inandı. Kilo inandı. Bəli. Burada nə qədər un var, neçə kilo olar? 4 stəkan 140 qramla 640 qram eləyir. Yarısı da... Un burada rahat, nə rahat, vəziyyət lazım deyil. 710 qram. Yox. Yox, un. Mən onu hesablayıram. 1 kilo 160 qram. Ümumi içinə yumurta da qatdıq. Xamada qatdıq. Sən soruşdun, un nə qədərdir? Onu deyirəm, ümumi deyirəm, xəmirin kilosu. Xəmirin kilosu? 1 kilo 160. 1 kilo 160. İndi onu böləcəyik 4 gündəyə. Deyəm, burada da var. Biz elə eləyək ki, kündələrimiz eyni olsun. Eyni olsun. Düzdür. 300 neçə qram. Bu mənə hələ lazım olacaq. İçliyi düzəltmək üçün. İndi bunu zəhmət olmasa, 4 yerə bölək, görək. Neçə qram? 160-ı. 165. Böl 4-ə. Bəli. 291 qram. 300 qram da. Sənin tərəzün dəqiqdir. Onda çıxacaq bundan 3 gündədən 32 dənə. 3 gündədən? 32 dənə. Yox, biz 4 gündəyə böləcəyik bunu. 32 dənə çıxacaqdır bizdə. Əslinə qalanda 4 gündə, 4 gündədən, yəni hər bir ruletdən 7 dənə olur. Mən kəsirəm 8 dənə. 7 dənə kəsirəm, olan 32 dənə hər dişədə birə düşür. Və Orxan rəyə getdi gündür. Orxan demişdi bu, belə şeylər ondan çıxır. Deməli, 290 qram, düzdür? Bəli. Yox, tərəzini aparma. Aparmayın, gətirin. Əziz tamaşaçılar, xəmir döymədir deyənə əlinizdə çox yoğurmaq lazım deyil ki, xəmirin tərkibində yağ çox əriməsin. Və mən bunu bölürəm 4 yerə. Xəmir çox unikaldır. Nə qədər? 300 qalsın da nələ? 290, eyni elədir. Ona görə ki, orada ola bilsin ki, kündəyin birinə çatmasın.
303 295 Sen bilirsen şey Fərid bu təqsir məndə deyil. Aa 200 bu eyni idi. 200 ha. Mən yani bu sistemin içində işləmişəm. Bərabər oldu axı. Bərabər oldu. Görsən ki, yani burada bir başqa söhbət olar. Mən də bir sistemdə işləyirəm, o da televiziya sistemidir və orada reklamsız bir günümüz olmasın. Getdi reklam. Sizə baş sponsorumuz Final Mətbəx yağından danışıram. Uzun zamandır. Baxın, bu mətbəx yağı unikal bir yağdır. Bu yağı alırsınız, bol südlüdür. Şirniyyatlarda, müxtəlif çox yeməklərin hazırlanmasında bu yağdan istifadə edə bilərsiniz. Final Mətbəx yağı ürəklə bişir, ürəklə ye. Sizə Final tomat pastası haqqında danışmaq istəyirəm. Daha doğrusu pastaları. Final tomat pastası deyirdik həmişə, artıq Final biber pastası da var. Bu da yeni bir datdı. Bunu da yoxlayın mütləq. Baş sponsor Final yağları. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsorlar Aura və Final tomat pastası. İkimizdə iki yemək var. Biri səndə, biri məndə, biri onda. Qəşəng mahnı. Həqiqətən nostalgiyadır. Qəşəng mahnılar var. Bu Ağartaş ağabeyin bu mahnılarını mən balaca uşaq idim. Əmim də tələbi idi. Bu qoyurdu kasetlə bu mahnıları. Mən də ağlayırdım dalıyacağam. Ağadadaşın məşhur mahnısı vardı. Zeynep Hanlar da oxuyur onu. Hansı? Mənə biraz ayıbdır, utanırım onu. Deyim, mən də oxuyum. Amma yani Zeynep Hanlar adın deyim, mən oxuyum. Valla bilmirəm mahnıların adın. Amma bir onu bilirdim ki, səhər, axşam, günorta. Ancaq Ağadadaşın o mahnısı oxunurdu. Sonra fasildə sənə oxuyaram, biləcəksiniz. Və biz xəmiri qoyuruq soyuducuya hələlik. Amma əslində bu xəmir 4 saat qalmalıdır soyuducuda. Yenə də qalmalıdır. Və Elmirə xanım üçün xüsusi olaraq Orxan Masazır Kuruğu şairimiz bir yenə şeir. Şeir yazıb. Hansı tərzdə qardaş bu? Əruz vəzində. Gəlin eləyək sizinlə şirin söhbəti. Tamaşaçıların çoxdur bizə hörməti. Mənim süfrəm kollektivi heyəti səs salıblar bütün Azərbaycana, Space-dədir Fərid Rəsul və Emana. Xarici seriallardan bezib gəlin, süfrəyə şirniyyat düzüb gəlin, kəkliyotulu çayınızı süzüb gəlin, gəlin, yaxın oturun HD ekrana, Space-dədir Fərid Rəsul, Emana. Aura təmizliyimizdə əsas özək, Vestin məhsulları süfrəyə bəzək, Finalı və ərzaqları stola düzək. Siz də izləyin, bişirin, vurun cana. Space-dədir Fərid Rəsul və Emana. Bizi birlikdə siz sevdiniz, izlədiniz. Əvvəl təkcə bazar günü gözlədiniz. Hiss etdik ki, intizardasınız, özləyirsiniz. Artıq 5 gün efirdəyik sizdən yana. Space-dədir Fərid Rəsul, Emana. Soruşsanız, veriliş necə çıxır meydana? Gərək təşəkkür edək hər bir insana. Rejissor Turaldı, baxır ekrana. Montajda Elnur, kadrlar yan-yana. Görüntü üçün Heydərə, Orxana. Space-dədir Fərid Rəsul, Emana. Belə dostlar, çox sağ ol Orxan. Səndə bir istedad kəşf eləmişik. Həqiqətən bir köpüklü operator olmasan da, sən yaxşı şairsən, qardaş. Həqiqətən. Yaxşı bir şair olar səndən. Zarafat edirəm. Təşəkkür edir Orxan sizə. Mən bilsəm ki, bizi həqiqətən də bu cürünə izləyicilər gözləyir. Mən heç evdən getmə, evə getmərəm. Oç gedmirsən, bütün gün burada. Xoşsan, nəsə bu şeir belə, o birisilər kimi vau, buy, belə eləyəsi deyil, amma yaxşıdır. Niyə? Yaxşı idi. Maşallah, qafiyələr tutub, bədahətən. Yəni, vergidir da. Həqiqətən. Mən məsələn, inana bilməzdim ki, kimsə məcbur şeir yazsın. Bir dəfə yazarlar, gündə yazır. Və finalı, vesti, nəsə, onlar da salıb şeirə. Yəni, maşallah, balansı qoruyan insandır. Rejissoru, vesti, hamısının yağı, hamısının... Ona görə də mən çalışıram, qəşək-qəşək təamlar hazırlayım ki, Orxan yesin və... Bir də gördünüz, Instagram səhifə açıb, Orxan
şeirleri səhifəsi. İnanırsan bunu koyacaq. Hazırdır. İnsanlar var yazır, efirə çıxa bilmir həmin şeirlər. Amma biz Orxanı məşhur elədik. Orxanı bir gün çağırarak həqiqə verilişə. Hə. O haqqında danışar, biraz tanıdaraq tamaşaçılara. Bəs Orxan əvəzini kim çəkəcək? Xatirə xanım. Xatirə xanım bu praktikanı keçirsə Orxanı. Ancaq ayıb olsun bizim Xatirə xanımımızı salmamışsan. Ya da salmamışsan. O sənə artıq baxır, qidanı kəsəcək. Çayı. Bəli, çayını. Artıq... Xoreyi də çəkəndə sənə minimal porsiya. Gördün qardaş. Getdik. İçiliyi hazırlayır dostlar. Sizi Allah güldürsün. Çox sağ olun. Verilişin bədi hissəsi bitti. İndi isə keçirik texnik hissəyə. Və mən axşam evə gedəndə, əziz tamaşaçılar, sözün əsl mənasında səhərə qədər mənim daha buralarım ağrıdan partlayır ona görə ki, burada mümkün deyil gülüm. Həqiqətən bu sənə o qədər gülür ki, verilişdə. Həqiqətən nəsə yaxşı gedir. İradə demişkən, deyir ki, yeganə yerdir ki, sən oradan gülər üz gəlirsən. Deməli, içliyi hazırlayıram, kətən içliyin. 100 gram yağ, stakan yarım şəkər, bir dənə vanil. Yəni, mən bugün hamısını əlimlə eləyirəm. Yağım yumuşaqdır artıq. Mətbəx final, final mətbəx yağı. Final mətbəx yağı. Ürəklə bir şey. Nə yaşım var ki, evi yox ki. Hə, Emrə xanım. Yağ uca əlimdə olandı. İşləyəndə artıq bilirəm ki, məsələ nədir. Qoqalları gördün, necə çıxdılar? Açan. Final mətbəx yağı. Kəhsə keçir, yox. O qoqal yaddan çıxmaz. O bilirsən nədir? Xatirimdədir. Çay da hazır, reklamlarda dəmləndi. Ay, çox sağ ol. Əziz tamaşaçılar, yəni ki, mən belə yağla açıram yağımızı, şəkərlə açıram yağımızı. İçli 100 qram kərə final mətbəx yağı, stakan yarım şəkər, bir paçka vanil, bir stakan un. Mən adətən həmişə kətəni bişirəndə hər şeyi hazır eləyirəm, rahat-rahat. Yəni, mənə kimsə nə vaxtsa desəydi ki, mən bax belə bir verilişin içində həm xəmirin hazırlayacağım, həm üçün heç vaxt inanmazdım. İnanmazdım heç vaxt. Görürsün, həyatda hər şey mümkün deyil, Elmirə xanım. Məsəl üçün, arada görürsən ki, xanımlar yazır ki, Elmirə xanım, içli hazırladım, amma tökül, əridi, getdi. Ola bilər ki, içliyin yağı çoxdur, ola bilər ki, şəkərin miqdarı çoxdur. Ona görə də, yəni hansı bir səhifə deməli, resept verəndə, resepti çox dəqiq oxuyun və siz görəcəksiniz ki, yəni... Mən belə deyim, bu mənim başıma gələn bir şeydir. Məsəl üçün, mən reseptə dəqiq yazmışam, hansı dərəcədə, konveksiya. Tutalım ki, bax, şəkərə nə qədər un qatmaq lazımdır. Və deməli, mənə elə gəlir ki, bu belədir. Deməli, reseptə baxırlar, hazırlama prosesinə baxmırlar. Və deməli, bişib hazır nöqtəyə çatanda, problem yarananda yadlarına düşür ki, Elmirə xanım resepti düz verməyibdir. Amma hazırlama prosesinə baxmayıblar. Və mən niyə? Baxın, görün, bu da mənim içliyim. Çox gözəl. Niyə axşamdan hazırlayırsınız belə içliyi? Mən sizə deyim, yağımızın tərkibində eyranı var. Yəni ki, görürsünüz ki, mən ərinmiş yağla işləmirəm. Yəni ki, kərə yağla işləyirəm və bunun tərkibindəki süt, belə deyim, unla təmasa girəndə əvvəl bu içliyi istanır, düzdür. Amma məsəl üçün, siz axşamdan bu içliyi hazırlasaz, yəni o yağın tərkibindəki eyran ki, unla təmasa girəndə, deməli o un hələ əksinə bir az da şişən kimi olur. Onun üçün də sizin əlinizdə çox əla, bir də mühtəşəm bir içli yaranır. Bu belə. Bunu mən elə hazırladım. Bunu da mən belə. Ayırırsınız dörd yerə. Bu belə, dörd yerə və mən içliyi gətirdim, qoydum, bax, budur, bax, bura.
İçliyim hazır, xəmirim hazır. İndi mən neynirəm? İndi mən xəngəlin, xəmirin yoğurur. Xəngələ gəl, xəngələ. Xəngələ gəl, xəngələ. O mahnı eşitmişsiniz? Anuş, eşitmirəm. Bilirsiniz bu mahnı girəmi, baxın. Adamlar bu mahnını qoyur, oynayır. Min insan dinleyib yani mahnıda yani heç bir yani Orxan şeirləri bundan yaxşıdır. Sonra və xəngəl üçün nə lazımdır Elmir xanım? Biraz fərəhləndim. Amma o yaxşı şeydir. Mətbəxdə oynamaq, yemək oynamaq. Yeyirsən, oradan da oynayırsan, arıqlayırsan. Getdi, yedilərim. Həlbət ki. Adamın keyfi açılır. İndi nə edirik? İndi mən xəmir yoğururam, deməli. Baxın görün. Mən bura biraz duz əlavə eləyirəm. Baxın xanımlar, gedib o 20 ilin, 15 ilin, 10 ilin neçə ildir bilmir qalıb orada. Marketdən xəngəllər alın, xahiş elə. Xəngəl o deməkdir ki, özün kəsdin, özün bişirdin, başqası yedi. Xəngəl odur. Bizə bilirsən o tənbəlikdən deyil ki, bizim bəzi xanımlarımız yəni problem idi yaymanı yaymağa. Onu başa salın da. Nədir başa salın? Bizdə restoranların xəngəl xanaların qabağında artıq növbədir. Gedib o növbədə niyə dayanırsınız? Hələ evdə pişirin, evdə yeyin. Avropada su restoranlar var. Orada tutaq ki, balıq restoranlarda qabağında belə növbələr olur. Bizim insanlar da xəngəli sevirdi. Onlar da xəngəl xanaların qabağı növbədir. Xəngəlin əvəzi yoxdur. Və ən əsası o üstünün soğanı var ha. Və hələ onun üstündə qurut ola ha. Əzilləri tökülür. Kartofla pişirləri mən yemişəm o tərəfdə. Bizim Ləziz Macera proqramımız var. Aysəli buradan salam verəm. Gedəbəyə getmişdir siz onda. Getmişlər Gedəbəyə, orada pişirmişlər. Mən getməmişdim, onlar getmişdi. Gördüm onu. Sən yedin, yemişdin. Nə yemədin? Orxan yemədin? Yemişdin. Hə, xəmir xörəyi yemirək də Heydər. Əziz tamaşaçılar, deməli, çox adam üçün bu yenilik ola bilər. Amma artıq biz bu üsulu yoxlanmışıq. Və çox maraqlıdır ki, hətta YouTube-da bizim Azərbaycan mətbəx səhifələri artıq onlar da elə edirlər. Sadəcə olaraq, mən deməli bir gün verilişə baxanda, yəni İtalyan ustası, pasta ustası, yəni makaron ustası, o bunu görsədəndə və o onu izah eləyəndə, mən evdə sınadım və çox gözəl nəticə alındı. Və hamını maraqlandırır ki, Elmirə xanım, neynəmək olar ki, xəngəl, əriştə, düşbərə bişirəndə o xəmir yapışmasın. Yanı, yumurta, yağ da elastikli verir də xəmirə. Məsəl üçün, Türkiyədə belə bir bişinti var, yəni ona köl böyrək deyirlər. Yəqin ki, siz çoxunuz İnstagram səhifələrdə görürsünüz ki, Türk mətbəxində, məsələn, deməli, çox vaxtı onu sırf kişi ustaları eləyir. Məsəl üçün, bu boyda kündəni masanın üstündə nə qədər, deməli, belə çırpa-çırpa nə qədər açırlar. Deməli, onlar adi xəmir yoğururlar və o xəmiri dinlədirlər duru yağın içində. Və sonra onlar nə qədər onu çırpsalar, o kündə o qədər də açılır. Və onun, deməli, hazır börəyin yiyəndə o çox bir fərqli börək olur. Deməli, sözümün canı odur ki... Ətli börək pişirə bilirsiniz, Elmə xanım. Hə. Dəvə pişirərsiniz mənə üçün. Şey gətirmişəm İstanbuldan, yufqa. Həqiqədirsiniz, özü salmışsınız. Özüm üçün birini gətirəcəm burada, bir paçkanı.
Burada ətli börek eləyirik. Onların yufkaları unikaldır. Əla. Gör, həvəsiyyər insan gedir İstanbula, yufkalar gəlir. Başqası olsa gedir yufkalar. O qurs yufkalar. Qurs necə? Öz onu iğdırda aldıq. İğdırda. Hə, ona görə ki, İstanbulda mən mağazinə getməyə imkanım yox idi. Ona görə ki, bütün günümüz keçirdi həkimlərdə, xəstəxanada. Amma yufkanı alıb, çox unikal yufkalardır. Mən bilmirəm, niyə bizim yufkaları belə nazi bişirə bilmirlər. Çox maraqlıdır. Yanındakı heç aciz də döyürlər bizim bişirən yerlər, amma faktiki acizlik yaşanır. Hə, xəmir hazır. Xəmir hazır. Bu neçə nəfərlik xəngəl olacaq? İndi mən bunu balaca kündələrə böləcəm. Bizim masamız var. Belə, xəmirimiz hazır. Mən deməli, 2 stakan un, belə deyək. 2 stakan un, 1 dənə yumurta, 2 xoriyə qaşığı duru yağ. 2 dənə də əl. Və dolu olmayan stakan su. Görünür burada unumuz biraz az olub, ya da ki mənim unum. Keyfiyyəti bir bağlıca. Biraz üstünə əlavə edin. Biz gedək reklamlara, reklamdan sonra doğruya kəsəcəyik. Sizə bir də nömrə deyəcəm, onu yadınıza saxlayın. 928. Bir də təkrar edirəm, 928, 928. Bu nömrəyə zəng edirsiniz, heç yerə getməyə ehtiyac yoxdur. Evinizə məişət texnikaları gəlir. Fərq etmir, Bakıdasınız, Şəkidəsiniz, Azərbaycanın hər yerində çatdırılma xidməti, quraşdırılma xidməti və satış xidməti mövcuddur. Vest elektronika və mətbəx avadanlıqları bizim bax bu yeni mətbəximizi yenilədi. Qaşıqdan tutmuş tavalara qədər. Tavaya baxın, çox praktikdir. Belə rahat qoy sobaya bişir. Daha sonra blender, xəmir yoğuran, samavar, ət çəkən və adını saya bilmədiyim bütün məhsullar Vestdədir. 928-ə zəng eləyin, elə indi çatdıracaqlar. Baş sponsor, final yaxları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar, Aura və final tamat pastası. Reklamlar bitdi, Elmir xanım. Deməli, reklamlar bitir, mən indi kündəni böləcəm 4 yerə. Mən bunu qovurumda soğanı. Biz, deməli, mən bunları yayana qədər, yəqin ki, Xatirə xanım götürüb şübatiri. Hə, deyin, burada olan. Yox, burada deyil. Yox, yox, ev yoxdur. Və niyə mən belə balaca kündələr eləyirəm? Həm tez yayılsın, həm də ki, belə deyək. Biz bilərik ki, 2 stakan un neçə nəfəri xəngəldir. Amma əslinə qalanda bu bir kündə var. 2 nəfərə bəsdir. Bir adamın kədi. Əslinə qalanda. Tamam, mədəmdə tutaq ki, bu qədəşi. O qədər getməyincə, axı. İnsan yiyəcəksən. Yiyəcəksən onun hamısı. Xəncə. Bu az deyək. Həqi. Allah haqqı. Nə bilim. Az eləyək, az yərəm də sizə görə. Mənə görə? Siz rahat yersiniz. Çox sağ ol. Xəncəl yiyənsiniz, axı. Yiyənsiniz xəncə? Xəncəl yiyənə? Siz xəmin xörəkləri yiyirsiniz, mən bildim. Baxır nə? Və baxır nə vaxt? Vaxtı. Tam vaxtıdır elə. Nə deyim valla? Sən əyəm deyirsən ki, tam vaxtıdır. Mən bunları belə eləyirəm. Deməli, mənə lazımdır ki, mən bunları yayım. Stolun üstünə, bax, masamızın üstünə belə bunları qoyum. Ora qədər ətimiz hazır olsun, soğanımız hazır olsun. Və ətin altını niyə yandırmamışsın? Səni verənə şükür. Əti də eyni qaydada qovuraq. Evet, evet. Ət özü də, evet, yağlı ət. Bəli. İyi bilir. Ora, deməli, biz yağ əlavə eləmirik. Mən kündələri yayım ki, biz başlayaq 2 tən də hazır eləməyə. Xəngələ nə var ki, doğrayacaq, suya atacaq, qutardı, getdi. Və məsəl üçün təpitmə xəngəl var. Mən gələk bir gün sacımı gətirərdim.
Mənim evdə toxusacım var. O da başqa cür xəncəl olur, hə? Lavaş kimi. Lavaş kimi. Təpidirsən. Elə bilərsən ki, makarondur da. Əsas burada yaymaqdır. Xanımlar, baxın diqqətlə. Bizim verilişimizin, Elmirə xanım, keçən dəfə marketə getmişəm. Bir də gecə gedir verilişiniz. Deyirəm, yox, gün orta 11-də də. Səhər 11-də. Deyir, gecə saat 2-də verilişiniz görürəm 3-də. Nə yaxşı? Spacedə boşluqda, axşamlar, gecələr də gedir verilişin təkrarı. Yəni, bir baxımda hazır mən ona. Gecə boşluq oldu, hələ açın space-i. Gecə həmin veriliş, gün orta gedən veriliş, gecə də təkrar gedir. Ay, nə yaxşı. Elə elan eləyək də, kim ki gündüz işdədir. Bəli. Kim ki baxa bilmir. Gecə 2-də, 1-də, bir deyəsən gedir, elə verirlər. Baxsınlar space-ə, gecələr. Gecələr bulaqlaşır, mənim süfrəmə də baxırdı. Bir efəm, bir verilişdə ərişdə doğrayarıq. Bəli. Bir verilişdə də ərişdəli plov eləyərik. Ərişdə eləmiş idin, ha? Boşa düşürəm də. Ərişdəli plov necə olur? Oo, çox gözəl. O ərişdə harasında olur? Ərişdəni doğrayırıq. Onu sonra sobada qovururuq. Elə bil ki, təndirxanada. Qəşək toyuqdan da hissələrdən soğanla aşqara. Aşqara. Mənim yaxınım var, Gedəbəydən, Safura xanım, salam deyirəm burdan. Öz o bilir ki, ürəyim gedir o aşdan ötəri. O aşı yəndə özünə məxsus ətri var. Qovrulmuş ərişdənin, düğünün. Qoxusu gəlir. Bəli. Və mən bunları belə açıram. Niyə qoyuram masanın üstünə? Bunu gətirim, qoyum bura, hələlik. Bax, belə. Bir bağlaca quruyan kim olsun. Amma həqiqətən də, yəni, marketlərdə hazırın alanda, təsəvvür elə bilməm, neçəyə də başa marketdə? Bilmirəm, 2 manat filandı da belə. Xəncəl neçəyə də hazır xəncəl? 2 manata xəmir yoğurub. 50-60 qəpiyə, ucuzdur. 50-60 qəpiyə, onu da yaxşıdır. Yəni, deyirəm, özünüz eləsiz daha ya, o dadı olmur olana. Xəmir çox qəşəkdir. Burada da ətimiz qovrulur. Yəni, bunu başa salmağa ehtiyac olunur, adi qaydada ət qovrulur və bu tərəfdə də soğan ayrı qovrulur. Soğan yanmadan qovurmaq lazımdır ki, yanmasın. Qızılı rəydə olsun. Yaxşı. Bunun da xüsusi podnisləri olur. Belə doğrayırlar və bir podnisə də... Biz indi burada nədir? 2 stəkan unun xəngəlini... Xanımlar var, bir səndən qədər. 1 kilo, 2 kilo unun. 10 məcməyi, şey, podnis, balaca sinir. Məcməyi nədir, məcməyi nədir? Məcməyi çaşdım. Əsas iş mənə düşüb, bu soğanı qovurum. Kesən gəl, mən onlara baxım. Eyv yox, deyəm. Ay, səni, Fəri. Verin ki, onu eləyim də, birin mən yayım. Eləyə bilməyəcəksin, sən Allah, ağzın burnunu yayıb, əri eləyəcəksin. Mən də ki, çox qıskancam xəmirə qarşı. Artıq ucu yəqin ki, hiss eləmişsən. Bəli, bəli. Və sonuncu, bu kətədən nə xəbər var? Salamı var sənə. Dondu, soyudu? Soyudu. Qoy, mən bunları yayım. Soyuyub artıq, ha? Bunları. Biz əti soğanı yığışdıraq, dinə, hə? Hə. Suyu qoyaq, o zaman da mən kətəni yığışdırım ortadan. Yaxşı. Yaxşı. Çal pomidor var ya orada, o bir dəfə turşu eləyək. Eləyək. Kanalda yəngdə almışam, baxın.
Qəşən kal pomidordur. Baxın. Eyvah. Bu qoysun turşuya. Xəngəlin üstünə qoyardıq. Yaxşı da, xəngəlin üstünə qoyardıq. Olmaz da əngəl. Xəngəlin üstündə qatıq. Əzilmiş qurut. Qurutu xoşlayırsan isə? Yox, yox. Bu tovuz yolunda bir dənə yer var. Hə. Mən o vaxtda 2018, 2019, 2020 pandemiyaya görə demək olar hər ay Avropadan gəlirdim maşınla. Oradan ora, oradan ora eləmə. Elə bir Avro, hər dəfə gələndə bir dənə o Azərbaycan girən kimi arzum oydu. Bir dənə çatım, çatım ora, bir dənə o xəngəldən yiyeyim. Qurutla bir dənə xəngəl verirlər onlar. Yaman günə qoyma. Qoymuram, eləyirəm yavaş-yavaş. Versən, düz eləmirsən. Çox sağ ol. Sağ ol. Xəcalət verdin. Sağ ol. Yo, biz kəsməyə də hələ. Qurusun bura. Bu biraz qurusun. Ora qədər də mən keçid alım şeyə. Bu dünəndən eləsəydi yaxşı olardı. Bir gün əvvəldən eləsələr. Hə. Yaxşı olar. Yo, xanımlarım çoxsu elə eləmir ki. Kimisə təptimə eləyir və kimisə də yayırlar. Bir gün irəlidən yox. Yığırlar evdə. Nəsə çox qəşəy süfrələr açırlar. Böyük arasını. Masaları və üstünə yığırlar bax belə. Sonra bir-bir kəsirlər. Suya, nədir ki, indi mən də elə eləyəcəm. Bir-bir kəsəcəm. Birbaşa suya. Birbaşa suya. İki dəqiqə hazırdır. Sadəcə olaraq soğanımız yanmasın. Qızılı olsun. Sonra deyəcək ki, sinəsinə döyür, o nə soğandı, yandırmışsan. Mən eləmişəm da. Eləmə. Bu qəşəy yaxşı da keçəcüyü də. Hə, neyniyək? Və neyniyək? Heç nə. Bunlar qalırlar burada. Qoyun orada. Bax, burada belə. Çətəyə başlayaq. Başlayaq ya, qoy, mən bu soğanı axıra qədər çatdırım. Əziz tamaşaçılar, mən ümumiyyətlə soğanı xoşlayana, yəni yəqin ki, fikir vermişsiniz. Və ətin içinə mən, yəni ki, əslinə qalanda lazımdır. Soğanı bir yerdə eləsək, nə olardı ki, ətlə? Onda bu dad olmayacaqdı. Yox. Mən həmişə soğanı bir yerdə eləmişəm, bilməmişəm. Özün üçün eləyə bilərsən. Amma ağzında xəngəl deyirsən. Xəngəldə mən sənə belə deyim, elə ən çətin proses budur. Soğandır. Onun üçün də soğanı irəlidən qızartsam daha yaxşı olar. Elmaq hazırdır ha. Bəmbək, bax. Qalsın da, yaxşı, boşa düşürəm. Qoy, mən bunu birinə yönə gətirəyim. Ətimiz hazır. Əziz tamaşaçılar, əlimizdən qoymuruq soğanı. Necə ki, aşqarıya soğanı hazır eləyirik. Bu da heylə. Amma şərtidir ki, qızılı rəngdə olsun. Qəşək qorulsun, qızılı rəngdə olsun. İndi Fərid bir-iki yerdə bıraxıbdır. O mən ne deyək? Soğandan nazik doğranını buna görə tez yandı. Soğanın üstünə yıxdı, doğrayanın üstünə yıxdı. Mən icraçıyam, mənə nə verilibsə onu icra edirəm. Xanım, vaxtı az qalıb. Reklama girək. Yox, necə, yaxşı bilirsiniz, yəni boş. Reklama, reklam maşallah. Nədirsə, 2 dəqiqə qalıb reklama. Mən tezə verilişə gələndə, mənə həmişə maraqlı gəlirdi ki, Xatirə xanım niyə deyir ki, bunu belə eləsiniz, daha yaxşı olar, bunu belə çəksiniz, belə və yaxud deyirdi ki, baxın, bir hissə qalıb. Mən deyirdim, görürsün, bir hissə qalıb nə deməkdir? İndi tartıq, mən də öyrənmişəm. Televiziyanın qaydaları var. Tamaşaçılar bizi reklamda görür, amma biz reklamda dayanmırıq. Yəni, biz reklam fasilələrində də çəkilişimiz davam edir. Ümumiyyətlə, canlı yayım həqiqətən rahatdır. Amma video yazı proqramı təqdim etmək çox çətindir. Onun montajı var, kadrası işi daha çoxdur. Mən elə ki, əgər ki, bu daha yaxşıdır. Niyə? Canlı yayımda... Çatmır yeməyi pişirmək. Yox. Ya mən bilmirəm, ya mən profesional usta deyiləm. Yox, heç vaxt çatdırmaq olmaz belə. Mən bilmirəm, o yeməyi necə bişirirlər. Hazırı qoyulur, həmişə elə olunur. Biz eləmişik canlı yayım, hazırı olur. Axırda göstərir ki, hazır oldu. O da kamera. Hətta belə. Bəli, bəli.
Ama biz burada heç nə hazır göstermirik, bütün prosesi baştan ayağa. Baştan ayağa göstermirik, yani ki... Bizim 70 dakika efirimiz var, yani reklamdan 2 saat yarım yani efir gedir. Ama biz o vaxt dönemində... Bəs mən ona göre həmişə sənə... Çatdırabilirsinliyle çatdırırıq. Bəs mən sənə ona göre həmişə deyirəm ki, Fərid, çox sağ ol ki, sən mənim süfrəmdə bu şəraiti yaratmışsan. Ve mən bunu söndürdüm. Ama bu qazın, plitənin bir xüsusiyyəti var. O bir bağlıca geç soyur. Ama bu soyana kadar elə bizim... Böyle o soyulsun, biz de keçer reklamlara, space'de reklamlar. Nihayet. Xəngələ gəl, xəngələ. Devam edəcək. Mətbəx verilişi və mətbəx yağı elə əsil bizliydi. Final mətbəx yağı unikal bir yağdı. Çünki bizim verilişə uyğundu. Elmirə xanım artıq axtardığı yağı tapdı. Final mətbəx yağı ilə verilişdə bütün növ xörəklər və şirniyyatları bu yağla hazırlayırıq. Sağ olsun final mətbəx yağı. Mətbəx deyiləndə yada nə düşür? Təmizlik, hiyena. Baxın, təmizlik, hiyenanı biz bununla tapmışıq. Aura kağız dəsmalıyla. Çünki o sarı bezlər və digər bezlər hiyenik deyil. Mətbəxtə həmişə bundan istifadə edirik. Üç qatlıdır, əla hop durur. Aura bu dəsmalla da növləri bitmir. Müxtəlif növ salfetləri, antibakterial növü və müxtəlif teksturalı o salfetlər də əladır. Aura sadəcə kağız deyil. Baş sponsor, final yağları, xüsusi sponsor, Vest Mətbəx və Məişət Avadanlıları, sponsorlar, Aura və final tamat pastası. Bəli, reklam, reklam bitdi. Bax, Orxan göstər, soğan qızılı rəngi aldı. 585 prob qızıl rəngini aldı. Hansı Türk qızılı, İtalyan qızılı rəngi almalı? 750. 50, 750. İtalyansı. İtalyan. Və burada bizim, baxın, baxın, kətələrimizin, bəh, bura baxın, tutursan daş kimi, bu kıvama gəlməlidir. İndi ne inirsiniz? Güzel lazımdır. İndi sən deməli, peç yandırırsan, 170 dərəcə qoyursan, listəri verirsən mənə və mən ne inirəm? Tez-tez bunları yayıram, yığıram içinə içliyi. Görürsünüz ki, Hasan'da. Ama benim öbürü üsulu kete, o bir bağlıca çetinliği var. Niye? Demeli, mayalı, hem mayası var, hem gazlı suyu var, üzüm sirkesi var, proses var. Yani ki, elə bilirsin ki, qat-qat xəmirdir. Ve ben ketenin xəmirin yayında çalışırım ki, yumru olmasın. Dört bucak olsun. Çok eşek kete olur. Evvel yumru yayırdık. Yumrunu da fıradanda, yani yumurayanda düz olmurdu. Demeli, bunu yaydım. Çok nazik olmur. Haradasa belə deyim, 1 mm, baxın görün. Niye 4 bucaq forması vermişim ki, bizdə qıraqdan çıxar, çox olmasın. Mən deməli, içliyi gətirirəm bura. Bax, bu qədər ara saxlayıram. Ara məsafə deyirlər də, hə Fərid? Bəli, bəli. Buna baxın, buradan mən axıra qədər gətirirəm içliyi. Bax, bu da bu tərəfdə. Sonra bükəsiz, deyil mi, xan? Həlbət ki. Tez-tez olacaq bu, yəni bu... bu çox asan başa gələn irəvan kətəsidir. Yəni, məsəl üçün, mama gil zəng elədilər ki, Fərdi sizə gəlirik. Gəlin bacı tez durur. 250 qram yağı, deməli, 4 stəkan unla, körkadan, bir paçka vanilla, umacı eləyir, düzdür. 250 qram xamanın içində bir çay qaşığı sodanı həll eləyir. İki yumurta bütü, bir yumurtanın ağı. Ona görə ki, sarısı gedəcək üstünə. Qarışdırır, xəmir yoğurur, qoyur hara? Soyuducuda 4 saatlik. Elə gəlin bacımın qeynanası gələnə qədər qəlbi görəcək ki, Kama xanım, pəh, pəh, pəh. Gəlin bacı gözəl bir kətə hazırlayıb onun üçün. Rahatdır da o zaman. Çox. Və mən, bax, bu da bu... Arada, adətən mən evdə bura yumurta anağını vırıram. Yapışsın deyə. Yapışsın deyənə. İndi bu xəmirimiz çox, ona bax, çox mükəmməldir.
Sen bana bir ne listi ver, qadasını alırım seni. Buyur. Başıva dönerim. Götürün. Ve ben buna böyle iki parmaklarımın izi kalmasın ve böyle. Neyle kesersiniz o kartof kesenle? Heri. Demeli. O nedir? Burada bir yumurtanın sarısıdır ve duru yağıdır. Burada xəngəlin suyu kaynıyor. Bəli. Biz çox cəld tərpənirik. Yaxşıdır, proses əla gedir. Və mən... bu, bax, mənim üsulumdur. Mən biraz ola bilər cümləmi düz qurmaram. Yəni, bəzi xanımlar deməli, kətəni kəsib orada yumurta çəkirlərsə, buna baxın, çox gözəl, heç nə dağılmır. Ləzzətli. Bu getdi. Və mən nə edirəm? Mən doğruyuram. Doğruyuram. Bir. Mən deyəsən daha çox çıxardacağam. Ha. 7 8 9 11 dənə. Mən lap şey elədim. Lap bəs. Ekonom. 11. Və belə. Düzdür. Hə. Mən davam eləyirəm. Növbətin davam eləyirik və qoyuruq sobaya. Və proses davam eləyir. Getdik. Baxın, görün. Eyni qayda. Eyni qayda. Yeni qoşulanlar ola bilər. Diqqətini yenidən izləsin. Tak. Mənə lazımdır ki. Nə? Bu burada hələli qalsın. Burada peçin istisi çox isti vırır. Və bəyək vurğuladığım kimi çalışın çox xəmiri əlinizdə fırlatmayın, eləməyin. Nə üçün ki, burada bu xəmirdə xəmir, yağ, unla umajdır. Hətta indi kamera vasitəsilə siz görmürsünüz. Ancaq mən yayırım və mən görürəm ki, yağın hissələri hələ burada bütövdür. Və o nə deməkdir? O deməkdir ki, sizin xəmiriniz mükəmməl olacaq. Adi kətə də belə hazırlanırdı, amma böyük formada. Hansı kətə? Qarabağ kətəsi. Qarabağ kətə. O mayalı xəmirdir. Mayalıdır. Bəli. Onu pişirmişik. Pişirmişik. Bir dəfə də bişirə bilərik. O, özə sənin xoşuva gəlir. Mən çox bəyənirəm onu. Mən başa düşdüyüm də sən şirin içli. Ona görə ki, sən şirin qoqal yiyirsən. Şor xoşun gəlmir. Yox, şirin yaxşıdır. Şirini isti-isti yiyərəm, məsələn. Amma belə şor. Deməli, mən bir kündədən çıxartdım. Neçə dənə kətə idi? 10 dənə. 10 dənə. 11 dənə. Yəni, istəsiniz, 8 dənə də çıxarda bilərsiniz. Biraz böyüyəm olur. Mən elə gəl ki, bu ölçü daha yaxşıdır. Dəm. Dəm olmuşam, neynim? Necə Elmirə xanım? Həmdəm olmuşam, neynim? Xəncəl yiyib, dəm olmuşam, neynim? Kətəylə həmdəm olmuşam, neynim? Dəm, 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 dəmə. Xəncəli vurdum dəmə. Mən bilməmişəm, sən belə xəncəl balışıksən. Sadəcə olaraq, menü verəndə... Xəncəllə, xaşla, nə qədər? Xaşı. Çay. Xaşı nədir? Ləzzət. Biraz da sarımsaq keçirdirsən. Hey, baxım, nəyini? Olur, möhtəşəm. Düzdür, Heydərin izahı başqa cürdür. O xaş xoşlamır. Heydərə təklif edirik qəşək soyutma kartof, şor balıq, bir də qəşək tutma. Və Elmir xanım, gördüyünüz kimi, Elmir xanım deyirəm, Elmir tamaşaçılar, gördüyünüz kimi yenə eyni prosesdir, Elmir xanım dükür. Burada suyumuz da qaynayıb, indi reklama çıxana qədər xəncəli suya ataq, reklamlardan sonra hazır olsun, çünki vaxtımız... Qoy mən kətəni qutarım, kətəni qoyaq pişməyə, biri malı mala qatmayaq. Yaxşı.
Mən təntirəm ya onda heylə. Sən axır bilsin məni inəmişsən, kosmonavt, sürət. O bil, o bil fantastikadır. Sürətinə çatmaq olmur. Bişirdiyim yeməklərin ləzzətini anlatmaq olmur. Azərbaycanın brend futbloqeri Elmira Qədirova. Ne çox sağ ol. Yalnız bir gün, mənim süfrəmdə artıq 5 gün. Çox xoşdur bu sözləri eşitmək. Bəli, bəli. İndi də yenidən yumurtalayır Elmira xanım. İçliyi satmır, buradan baxın götürür. Unu, xəngəlin unun hamını qatdı içinə. Hə, başlayaq, yumurtalayaq. Ona görə deyirlər ki, Elmira xanım, siz Fəridə necə dözürsünüz? Dözmür ki. Ay, xəngəlin unu hanı burada. Hə, kəsin Elmira xanım. Yastıqlardır onu. Və görsün ki, protein içində, yəni əziz tamaşaçılar, mən artıq kətələri, balaca kətələri narahat eləmirəm. Siz də elə eləsiz, eləsiz, vallahi heç belə pis olmaz. Bunu fərqli doğrayaq, amma mənim sözün düzü bu formadan xoşum gəlmir. Fərid, zəhmət olmasa listi sən saxla əlində. Bu ilə 8 olacaq bu forma ilə deyəsəm. Ayox. Mənə çox oldu. Məsələn, artım var əlinizdə. Belə dostlar, kətələri kəsdiyi doğradıq. Hər şey, o bütöv qoyun da, tay. Və veririk 170 dərəcədə. Bircə dəqiqə bunları da qoyaq. 170 dərəcədə sobaya. Bircə dəqiqə. Görüm işləyir. Lab yaxşı. İşləyəcək. Ortaya qoyun. Getdi sobaya. Biz də getdik. Bana belə çırpır, sonra deyir ki, Elmira xanım, sən peçə xarab eləmişsən. Siz eləmişsiniz, mənim eləmişsiniz. Sizə baş sponsorumuz Final Mətbəx Yağından danışıram. Uzun zamandır. Baxın, bu mətbəx yağı unikal bir yağdır. Bu yağı alırsınız, bol südlüdür. Şirniyyatlarda, müxtəlif cür yeməklərin hazırlanmasında bu yağdan istifadə edə bilərsiniz. Final Mətbəx Yağı ürəklə bişir. Ürəklə ye. Sizə Astara düyüdən danışmaq istəyirəm. Astara düyü yerli düyüdür, öz məhsulumuzdur. Hazırda əlimdə gördüyünüz növ Haşimi düyüsüdür. İnanın, siz də alın, razı qalacaqsınız. Təbiliyi, qoxusu tam başqadır. Təşəkkürlər Astara düyü. Və suyumuz qanadı. Elmira xanım, dəmək baxın. Niyə bu yandırırsan? Əziz tamaşaçılar, suyum qaynadı, kətələr peçdə, soğan hazır, ət hazır, mən suyu duzluyuram. Bax, bu qədər. Və başlayıq kəsməyə. Xəngəli kim necə doğraya bilər, problem deyil, özü bilər. Yəni, mən sizə iki üsulu göstərirəm. Bir. Kəsməsiz mi belə? Kəsərim, pulunu verərəm. Baş üstə. 8670 mi? Yəni kəsin. 8000-im yox. O da orada dikə gətirmişəm evdən. Hə. Eynə ilə, eynə. Bax, o cür əyri getdən. Allah sənə o cür göz verib. Əyri deyil ki, bax da. Səni belə. Hə. Ay, sağ ol. Hə. Hə. Bıçaq qoy bura və bunu mən yuxan biri və belə paxlava şəklində kəsirəm. Kim necə istəyir? Yəni, yenə deyirəm ki, amma məsələn, bu təpitmə olsa, əli olacaq. Sadəcə olaraq siz büyüyün, mən hazırladığımın xəmirin... Uy, bircə dəqiqə. Yanar bu. Və onu vurgulayım ki, kətələr konveksiya ilə bişir. 160 dərəcədə konveksiya ilə.
Ay niye xırda xırda eləyirsən? Qoy bura. Qoy bura bir şeyciyi. Fikir verirsən bu uşağa. Bu cür prodüsersən. Ama paxlava kimi kəsə bilmirsən. O cür nə texnikadan başın çıxır. Mən sənə arada paxıllıq eləyirəm. İşıqlanma, səslənmə. Mən də sənə paxıllıq eləyirəm. Mən sənə paxıllıq eləyirəm. Buna, buna, buna. Buna nə var ki? Yaxşı, yaxşı. Baxın görün, artıq un yoxdur. Heç nə yoxdur. Deməli, Fərid, mən bunları bura attıqca sənə qurban. Sən bir dənə bunu qarışdır, zəhmət olmasa. Yani 2-3 dəqiqə xəngəl hazırdır. Vaxt aparmır. Hələ bunun biri bir nəfər deyil. Bəli. Bu belə. O yuxarı qalxana qədər artıq. Baxın görün, yarpaq yarpaq. Heç nə yapışmayıb. Bunu doğrama üsulu çoxdur. Sadəcə olaraq mən buna indi un vurmaq istəmirəm. Elə ki xəngəllər yuxarı qalxdı. Hazır. Fərid. Deməli o hazırdır. Baxın görün. Yəni mən bunu adi kvadrat şəklində. Kim necə forma istəyir? İndi artıq qalxırlar. Və biz nə edirik? Mən bundan tez bunu doğruyum. Eyvəl, qov biraz da qalsın. Çox gözəl xəmirdir. Yüngül xəmirdir. Hə, sən kəs, mən bir də kətiyə də baxım. Bu biraz da kızarsınlar. Ketenya konveksiya ile bir anlık unuttum ben. Konveksiya niye? Döyme xəmirdi. Çok sağ ol. Gör ne geçe kömü eləyirsən. Ve bu benim üsulumdur. Kim istəyir aş süzənə süzə bilər. Ehtiyac yoxdur. Yəni aş süzənə süzəndə çoxlu 2-3 yuxanın xəngəlin atılır suya və o suyu süzürlər. Mən götürdüm. Mən indi buna düzəliş verəcəm. Brigadiyan Fəridim. Buna baxın, heç nə yapışmır. Xırt-xəşil deyil. Ancaq qarışdır ha. O yumru o da əlimdən artdı. Bax. Sən necə yesən? Və belə mən buna düzəliş verirəm. Əgər istəyirsiniz ki, yarpaqlarınız şəkilli fasonda düzəlsiniz. Mədiyə gedəcəkdi, nə o düzməni? Yox da, indi qoy görsə deyidə. Yəni ki, çox adama çox maraqlı gəlir çox vaxtı. Məsəl üçün, bizdə food şəkil çəkənlər var. Eşitmirsən, food fotoqraflar. Onlar deməli, şey çəkəndə xəngəli. Yəni, müxtəlif bütün xoreyləri. Onlar ona bəzək vırırlar. Bəli, bəli. İndi qoy biz də biraz bəzəyə vıraq, qoy xəngəl, bəyəqdən o cürlə mahnı oxudursan, xəngələ gəl, xəngələ. Biz də elə indi bunu bəzəyə qoyaq süfrəyə ki, desinlər. Xəngələ gəl, xəngələ. Hə. Və bu nə qədər qalsa, əziz xanımlar. Ayrım, xanım, bəxşin də, eləmin. Hə, əlimdə şey var deyənə, əlci. Yox, eləmin, indi o şey lazımdır. Nəşin? Tələsirsən? Təntimisən? Qalıb elə də, 200 olmasın, bəsdir. Üstüyün vurun, ətin bilsin uşaqlar. Və məsəl üçün, bu boyda boş qaba, məsəl üçün, mən hətta bunu da eləmək olardı. Bu azdır.
Ama eybi yoktu. Buna bakın, yani bak görsün ki Fərid, xəmir yapışmır bir-birinə. Bizim xanımları bu məsələ çox müəyyən xanımları ola bilər ki, hamı bilir və mən nə edirəm? Mən istəyirəm ondan biraz da götürəm, bu da bundan. Xudmani. Uzaq başı bunu iki yerə bölərik. Sən bir də mənim sözümə bax. Dostlar, baxın, proses aydın oldu. İndi əti qoyub servis eləyəcəyik. Biz qısa ara verək. Qısa aradan sonra hazır kətəni də sizə göstərəcəyik. Space-də qısa ara. Bax, balaca. Sara bitti və bu məqamda sizə bir görüntü göstərək. Bəh, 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 bəh. Xəngəl gəldi. Kətə gəldi. Gözəlliyə baxın. Yumuşaqlığa, qoxuya bir də iynə. Dişləmədə hələ. Xəngəliyi sonra. Boş soyusun. Hə? Xəngəliyi sonra. Yox, yemirəm hələ. Mən bugün çox acmışam. Bunu yemək formamda əlinə olacaq. Ona görə efir deləmək istəmirəm. Nə olar ki? Onu götürsən belə, və belə. Və biz nümayiş edirik ki, bizim xəngəlimiz, yarpaqlarımız dənəş-dənəşdir. Və onu nə inirsən? Özü yedir ki. Nə gözəl, daxtı da yəmin oxum. Siz bişirən şey hansı daxtsız olub? Heç biri. Daxtsız ola bilərmi? Yox. Kətə, bir dənə göstərək bunun. İçin, bax, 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 bax. Bura bax, bura bax, bura bax. Gözəlliyə bax. Elmir xanım, təşəkkür edirəm sizə. Əlləriniz var olsun. Sən sağ olun. Nuş olsun. Siz sağ olun. Həmiş olsun. Hər şey, amin. Bol olsun. Mən arzu edirəm ki, bəli. Mənim Azərbaycan xalqımın evində o ocaq var ha, həmişə dolu olsun. Bəli. Ürəyiniz istədiyiniz şeyi ailəniz üçün hazırlaya bilərsiniz. Sizin o ocağınız heç vaxt boş olmasın. Qazan, lap adi su da olsa, pıqqa, pıqşa, adi qaşa yox, qaynasın. Həmişə bizim xanımlarımız ekonom eləyəndilər, yoxdan var eləyəndilər. Bəli. Azərbaycan xanımlarına eşq olsun, elə kişilərinə də. Bəli. Sağ olun, salamat qalın, sabah görüşərik. Final yağları, xüsusi sponsor Vest Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və Final Tamat Pastası.